Hürmetli hanımlar ve cenablar, sizi 2010. ilden İsveç'te faaliyet gösteren International Media Group Derneği'nin teşkilatçılığıyla hazırlanmış İsveç'te Bahar Havası adlı Novruz Bayramı şenliğinde salamlayırız. Novruz yeni gün demektir. Novruz baharın gelişini, təbiyyətin oyanışını ve birçok şərq ölkələrində yeni ilin başlangıcını özünde əks etdirir. Böyük mənəvi gücə malik olan Novruz bayramı, ulu əcdadlarımızın bizə verdiyi ən gözəl yadigar olub. Azərbaycan xalqının milli ruhunu və yaddaşını onun daxili aləminin bütün zənginliyi ilə yaşadır. Qoy bu təravətli Novruz bayramı süfrənizi ruzi, qəlblərinizi isə xoş hisslərlə doldursun. Sağlamlığınız möhkəm, arzularınız sonsuz, ümidləriniz gerçək olsun. Bahar bayramınız mübarək olsun. İndi isə Novruz bayramını bizlərlə qeyd etmək üçün vətənimiz Azərbaycandan gələn sənətkarlarımızı, əməkdar artistimiz Almaz Ələskərli və faytonçu Nazim Pişiyarini gürültülü alqışlarınızla salamlayaq. Alqışlarınızı eşitmirəm. Yeah, don't move. Turn the
Bye.
başladım hep doyunca. Yarı halvette gördüm, danışmadım hep doyunca. Ay benim babam kime neyler, kuzu babam kime neyler, benim babam kime neyler, Bakılı babam kime neyler. Gözüme gül çalıp gözüme gül çalıp, nasıl yarım sürmeden de güller.
Oh,